Azərbaycan Respublikası Mərkəzi Bankının media studiyasına xoş gəlmişsiniz. Studiya fəaliyyətə 2014-cü ilin mart ayından başlamışdı. Bu fəaliyyətin əsas məqsədi maliyyə savadlığı portalı və bankçılıq və iqtisadiyyat məktəbi üçün multimedia xarakterli tədris resurslarının hazırlanmasıdır. Studiyada müxtəlif çeşidli intellektual resurslar hazırlanır. Distant kurslar üçün video mühazirələrinin hazırlanması əsas fəaliyyətlərdən biridir. Burada həm də bilik mübadiləsi layihəsi çərçivəsində keçirilən tədbirlərin video çəkilişi aparılır. Bu halda ardıcıl olaraq kommersiya bankları üçün aktual mövzular seçilərək təlimlər təşkil edilir. Digər tərəfdən məşhur xarici ekspertləri dəvət edərək Mərkəzi Bankın əməkdaşları üçün təlim və seminarlar təşkil edilir. Bu tədbirlərin video lentə alınması iştirak etməyənlər üçün sonradan bu tədbirləri izləmək şansı yaradır. Bununla yanaşı, Mərkəzi Bankın əməkdaşları il ərzində xarici ölkələrdə müxtəlif seminar, konfrans və mübadilə proqramlarında iştirak edirlər. Təlimdən sonra onlar təlim aldıqları mövzular haqqında təqdimatlar hazırlayırlar. Bu təqdimatların video çəkilişinin aparılması gələcəkdə digər əməkdaşların bu təcrübələrdən faydalanmasına imkan yaradır. Bütün bu məhsullarla yanaşı, həmçinin real vaxtda ən son texnologiyaların köməyi ilə video konfranslar, webinarlar və onlayn təlimlər təşkil edilir. Eyni zamanda maliyyə savadlığı ilə bağlı müxtəlif mövzular üzrə maarifləndirici animasiyalar hazırlanır. Maliyyə savadlığı çərçivəsində həmçinin məktəblilərin dilindən canlı tapmacalar video lentə alınır. Burada məktəblilər müxtəlif maliyyə xidmətləri və məhsullar haqqında tapmacalar deməyə çalışırlar. Qeyd edilən bütün bu məhsulların hazırlanması üçün studiya müasir avadanlıqlarla təchiz edilmişdir. Studiya intellektual resursların hazırlanması prosesinin bütün mərhələlərini əhatə edir. Bunlara ideya, dizayn, video çəkiliş, montaj və paylaşma aiddir. Birinci mərhələdə müzakirə nəticəsində ideyalar formalaşdırılır. Bu ideyalar tətbiqi proqramların və avadanlıqların köməyi ilə asan başa düşüləcək tərzdə ifadə edilir. Müvafiq ideyalar formalaşdırıldıqdan sonra iş planlaşdırılır, yol xəritəsi qurulur. Bu mərhələdə həmçinin əsas təsvirlər hazırlanır və dizayn edilir. Daha sonra video çəkiliş aparılır. Studiya video çəkilişlə yanaşı səs yazma funksiyasına da malikdir. Çəkiliş bitdikdən sonra müxtəlif proqram təminatı vasitəsilə video və audio fayllar redaktə olunur. Son məhsulun keyfiyyətli olması üçün müxtəlif video və audio effektlərdən istifadə edilir. Son mərhələdə məhsullar Bizim Pullar Az və EduCBR Az adlı web portallarda yerləşdirilir. Eyni zamanda bu məhsullar DVD formatda hazırlanır. Studiya yalnız Mərkəzi Bank və Kommersiya Bankları üçün xidmət göstərməklə kifayətlənmir. Digər institutlar və təşkilatlarla əməkdaşlıq edir. Bunlara Dövlət Gömrük Komitəsinin Akademiyasını və Biləsuvar Liseyini misal göstərmək olar. Studiya haqqında bu qədər. Biz əməkdaşlıq üçün hər zaman hazırıq.